ona yuruş öncəsi Xan Mehmed ustaz ona şəxsən bay yuruşuna göndərir. O gündə ona bir neçə qələbə verən, az 2 qələbəsi olur. Xan Mehmed ustad hər hansı bir böyük sərkər dəyilib, çoxlu qələbələr olmuşdur. Deməli, o ki məğlub demək sərkərdir. Saldıran döyüşünə kimi 14 döyüşün arasından deməli ki heç vaxt məğlub olmamışdır. Saldıran döyüşləsən ordan əhəlk olur. Xan Mehmed ustad çox böyük sərkərdir. Şahsvan hansı ki qohumudur? Bir səfər edən 1507-ci ildə Dulqadir oğlu bəyliyi ilə 3 aylıq mübarizələrə başlayır. 3 aylıq Dulqadir oğlu düşlədir. Biz Zülqədir bəyliyidir Azərbaycan əmperandır. Alqoylarla kimi müttəfiq idi. Şah İsmail üç döyüşdə 1507-ci də Əlbistanda 3 günə Əli Türxan Qursun Mağribətə oğladı 1507-ci ildə. Bu döyüşlə bağlı həvəti deyir ki, Şah İsmail gezi ki, cisləncə keçə gəlirdi. Görük Əmirlər deyir ki, deyir, biz deyir, üzün çəkirik, təəssür edirik, amma şah izzətdən şah göstərir. Şah İsmail də onun bunların sözü amma eşdi çox pis olur. 2 gün qızıl başladı döyüş, Şah İsmail kənəbə qaldı, danışa bilmir. Görüşmür. Heç nə bilmirəm o qədər oldu ki 3-cü şahsın özü döyüşə girir qarmaqdan. Yəni bir daha göstər ki həqiqətən böyük sərkət oldu. Bir çoxlar düşünürdü iş şasman deyirlər ki, aşağı 12 yaş nəsə nə edə bilər, yaşında, 13 yaşında, yaşında bilər də, 13 yaşa, 13 yaşa, 14 yaşa neçə qələbə əldə edərdi. Əməlləri güclü idi, fiziki yüz, qoşunu güclü idi, amma fikirim şasman doğrudan gücü sərkətədir. Nə qədər güc sərf etdiyini göstərir həqiqətən də. Çünki aldı seçmişdaxı şah Allah seçir. Sonra imiş istəyincil də Qeyhan dağında başda ilk dəfə ə, Qızılbaşlar Məğlüb olurlar. Hüseyn bəylərin başçılığı ilədir Qızılbaş qoşunu 4000li qoşunu. Bu döyüşdə işte Məğlüb olur. Murad Zəmanli Qızılı Aslan Ərəddevran oğlana məğlup olur. Bu döyüşdə işte, Qəzilməmlər Qızılbaşlar 300, Qəzilməmlər 2000 əsgər itirir. Onlar ardıcıl darma-doyan edirlər, bir qələbə də tuturlar. Türbədəyə üzərlə, məsələn, 1507-ci ildə Ceyhan dağında bir döyüşdə Şah İsmail özü Sarı Aslanı məğlub edir. Sonra Durna qalası müasiri alınır, Aladeyn də şəhər də ələ. Xatput qalası alınır. Sonra 1507-ci ildə Qul Qadirpəy ilə iç döyüşdə. Sonra 1500 1580-ci ildə Mənbəşin süqbalansında 1580-ci ildə ümumiyyətlə Dilqadir bəy, Dilqadir bəyliyi ilə oğlu Ciyarbəkir ömür döyüşdə gedirdi. Onlar Aqoyun dövləti parçalanıb nəfolandan sonra çox çalışdırı ki, Dilqədirlər Ciyarbəkir hərəkətisə 1580-ci ildə ömür döyüşə başdırış. Şah İsmail geriyə çəkildikdən sonra ümumiyyətlə bu səfərdə İtaliya mənbələri bildirdi ki, Şah Xan 40 minli ordusu ilə yürüüşə çıxdı. Ümumiyyətlə Şah İsmail Demelçi 22 birləşinin çıxmaqla bütün qalan 13-ə yaxın on yürüxslər ki hamsı hamsından 40 min az. 40 min az qoşuna yürüşə çıxdı. 158-ci ildə Diyarbəkirdə Həmid Həmid yaxınında Xan Məhəmməd ustasılar əzıqədə ordusuna mürəqqəb olub 10 minlik süvarisinin üzlə qədər bəyinin 700 döyüşçü triflər bu döyüşdə öldürə Zülqədar 30 nəfər əmir əsil düşür. Xan Məhəmməd ustası bu qədər ordusuna Qasım bəy, Sarı Qaplu, Əli Dövlət, Ərduvan Əl -Dövlə bəy, hansı? Əli Dövlət bəyin oğulları idi. Qasım bəy öldürür. Sonra bu döyüşdə bir çox oğlanlar, Osmanlılar qarşısında döyüşdə öldürülür. 1508-ci ildə yenə bir həbiz qalası alınır. Ya başı dəxanə Məhəmməd ustazı alır. Əmir qayıtmış oldu. Qarqala komandası. 4 dənə meydan döyüşündə məşəkkərlətsə oldu, ardıcıl. Vəzifə başçısı bu qədər dəyili. Olsun. Ha. Sonra Kürt Mahmudü Rusiyanın 1508-ci ildə Qara Həmiddə Diyarbəkirdə Xan Məhəmməd Ussalı Kürtləri Mahmudi tayfasını dağıdandan elə Kürtlərlə 7000 əsgər itirlər bu döyüşdə. Xan Məhəmməd Ussalı həqiqətən güclü sərkərdə idi, məğlub edilməz idi. Özü çətin bir yerdə o Diyarbəkirə vali hakim göndərmişdi şatmanını. Onu fikir verin, içərikdən Kürtlərlə döyüşürdü. Şimalda Türkiyə Osmanlılarla, qərbdə əzur qadarlarının, cənubda da Misir məmləklərlə işdə hamısına tikdemojika qalıb gəldi. Çətin bir yerə şahmatın qoymuşdu. Bütün döyüşlərinə qalib çıxmışdı. Sonra səfədalı məmlükələrlə 1508-ci ildə iki döyüşü. Oldu. Birinci döyüşdə Xan Məhəmməd Ustadz özü məmlük ordusuna ağabətə varır. Bu döyüşdə tərəflərin qüvvəsi ilə 100 min itkilər. İkinci döyüşdə 1508-ci ildə Riyalbəkir tərəfdə 70, deməli 70 nəfər Şıxxan Məhəmməd Ustadzın mühafizə zabiti Dəlil Duraq. 70 nəfərlik. Eh dəfən 300 nəfərlik Misir məmluş qulamının mağdası olar. 180 nəfər əsgər itiriblər. Burada məmluklar 20 nəfər əsir düşüb. Əsirlər xəra geri göndərilib, səhdi yerlər ilə. Məte baxanda bu 700-də kimsə deyirlər ki, 70 dəfə Qızılbaş 300 nəfər məmluşa qarşı döyüşüb. Ümumiyyətlə bu 100 nəfərlik səfərlərin 100 nəfər döyüş. 100 döyüşündə ən kiçik döyüşdə yenə mən bunu təxir etmə istədim bu səhiyə iş 14-ün zəlid çatı saldıran döyüşün Sultan sərviz düşürür Sultan ondan sonra görüşə başlayır. Bakı yaxınlığında saldıran döyüş haqqında çox tanıyırsınız. Bu bəzi mənbələrdə məsələn tərəflərin qəbul etdiyi səhmlər müxtəlif rəqəmlər var. Bəzən ətə eskif baş olsun 18 min, bəzən 20 min, bəzən 40 man, hətta 50 min deyəndə 50 min, 70 min, 50 min deyən də var. Türk ordusunda bəzəna görə 70 min, bəzən görə 100 min, 200 min, 210 min olur dürəxslər, qızıl əsərlər 500 top olub türklərin bu döyüşdə. Həzəbə başa çıxmaq məqamı olmayan şahsan bu döyüşdə. İscəyə baxanda məsələn, fəlsəcə tarixçilər əslən belə rondur. İskəndər və Məşhedi deyir ki, ki 2002 ver bu səfərlər, amma türklər 3000. Bu inandırıcı deyil, bu qeyd artıq demişəm. Müxtəlif rəqəmlər var. Ümumiyyətlə göstərəndə 2000, 25000, 7000, 20, 30 minətib 2000-dən 30-una kimi hər kəs tərəfə isçilər göstərən tarixçilər var amma bu ən böyük qələbə məğlubiyyət elə səfərlərin mümkünür ki 10 minə çox inandırıcıdır ki 10 minə az isci veriləb 10 min 15 min hətta 20 minə yaxın isci verilə bilər bu böyükdür. 500 nəfər belə bir şeydir. Nəcə kimin nəfər insandır əsya qırla bilər bu döyüşdə. Yəcə 500 nəfər 500 nəfər top gör nə, qəd nə qədər böyük isci verdi də səfərlərə. Bu döyüşdə o, Məhəmməd Xan ustaclıq böyük sərkərdə 16 ilinə 15 il məğlub olmadı sərkərdə. Çoxlu qardaarı var idi. Mən öldürülürəm.